Hiçbir metal konstrüksiye yok değil burada kızım, hiç ne yoktu. Не может быть это бетон. А если пять этажей, совсем другой. На бак, только вухалан. Бак, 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 бак. Да, я вижу. Вы не делайте, не надо Бога ради. Нет, вообще. Нет, да это... Bunun üstünde yaşayırız biz. Bileten yaşayalım. Daha simin. Yok, bu torpak şekilindedir. Сегодня мы находимся в общежитии номер 1 по адресу проспект Бабека, 87, Низаминский район. Данное общежитие когда-то принадлежало Азнефти, но в 2007 году оно ушло с баланса этой организации. То, что происходит с жителями сегодня, вы можете посмотреть своими глазами. Они зависли между небом и землей. Одна из строительных компаний, которая якобы их выкупила, на самом деле творит самый настоящий беспредел. То, что происходит в этом доме, расскажут вам сами жители. Mənim oğlum odur, bu qıraqdan odur. Şahidur. Nereden ikincidir? Bu dört nəfər bizim kəndin adı. Bir kəndin uşaqlarıdır, ona göre bir yerde böyütmüşük. Я Шахбазова Сабина. Я в этом доме уже живу почти 16 лет, с 2002 года. В 2007 году нас выкупил наш дом, 1,5 гектара земли в этой стороне, выкупил Юсиф Оглы ММЖ Иншат. Он нам обещал квартиры, он нам обещал компенсацию. Нас попросил, сказал, что дайте мне забор проведу, я там пустое место земли было. Мы разрешили ему провести забор. Он нам после того, как он забор должен был провести, с нами должен был обговорить контракт, потому что наш дом в очень сильном аварийном состоянии. Он как сделал забор, не стал заключать контракт, сказал, с котлована я начну с вами контракт заключать. И вот то же самое и с котлована. При каждом малейшем экскаваторе, как работает экскаватор, дом трясется. У нас в ужасном состоянии дом. А угол вообще обвалился. Мы уже 4 раза за ночь выбегали на улицу. Грохот был, камни сыпались, баня обвалилась. Куда мы только не обращались. Нам никто близко к нам не становится. Говорит, вас выкупили, идите обращайтесь к ним. Экскаватор, когда копал, произошел взрыв многовольтный до Гора Гараева, станции метро Гора Гараева, света не было. Мы вызывали МЧС, МЧС приходил, сам МЧС головой мотал, говорит, как вы живете в этом здании. Аппаратом измерили, что дом в аварийном состоянии. Но куда эти документы делись, мы не знаем. А сейчас в данный момент они подтверждают, что ваш дом аварийный? Они на словах подтверждают, но мы не знаем, какой придет нам ответ. Когда вы обращались в МЧС и через сколько они обещали вам ответить? Мы сколько? Дня 4-5 назад мы написали письмо. В среду мы должны получить ответ, как они сказали. В среду должны получить ответ. То есть они не посчитали ваш вызов экстренным и решили вам в бюрократическом порядке, да, ответить? Да. Ни комиссии, ни компании? Ничего не присылали. Вы обратились в МЧС тогда, когда у вас вот по ночам вот трясло здание, вы после этого обратились в МЧС? После того, как посыпались кирпичи? Нет, мы до этого тоже обращались, что здание в аварийном состоянии. У нас баня обвалилась, у нас туалет уже бетон висит. Мы обращались, что до стройки еще обращались. Мы говорили, что здание в аварийном состоянии. А после, вот как начал котлован копать, у нас вот там внизу все вот-вот посыпалось. У нас Сарянджам есть на руках, что он должен сначала прийти в согласие с местными жителями, потом начать стройку. Он нам ни один документ не показал, то, что у него есть разрешение на стройку. У нас у всех дети. Я сама живу со стороны аварийной стороны, с опасной зоны. У меня трое детей. Мои девочки в этот... У меня сын малолетний. Мои девочки в этой бане купаются, в этот туалет ходят. А как нам жить? Все обваливается. Моей дочке на голову вот такой булыжник упал. Я фотографировала. Правда, с ней ничего, она отбежала. А вот соседка, ей голову насквозь шили, в больницу возили, шили. Именно вот из-за того, что они начали рыть, получилось обрушение этих камней и упало. До этого у нас уже был в аварийном состоянии, а они как вот еще стали котлован копать, вообще стали, они еще на скалу наткнулись, там вообще дом трясется. При каждом малейшем ихнем движении у нас дом трясется весь. И никаких мер они не принимают. Говорят, умрешь, деньги заплатим, ничего с тобой не будет. Они на нас сверху вот так вот смотрят, вы кто такие. А в данный момент он от вас отказывается или как? Да, он говорит, я вас не знаю. То
То есть на все ваши обращения он отвечает? Да, да, он отвечает. Я вас не знаю. Когда все. Вы последний раз обращались к нему? 3-4 дня назад мы все домом спускались к нему. Вот когда МЧС приезжал, мы еще неоднократно ему с ним говорили, что переселяю. Он говорит, я не могу вас сейчас переселить, я после 4-го этажа. После 4-го этажа тоже ничего не будет. Он нам говорит, что у вас дом не аварийный. Я говорю, покажи нам документ, то, он что где... Он здесь был в этом доме? Он проходил, смотрел вообще, в каком состоянии? Да, он заходил, он видел. Не аварийный. Да, говорит, не аварийный. Ваш дом, говорит, еще 5 землетрясений вынесет. Еще до стройки уже камни сыпались. Мы обращались, мы не говорили, что нас пересели. Мы живем, мы говорили, что просто на таком расстоянии стройку не делаем, мы боимся. Не переселяешь, не надо. В апреле месяце он пришел сюда. Я вам по 20 тысяч даю. Всех выселяют, 20 тысяч манат вам даю на каждую семью. Мы не знаем, на каком основании, что ни одно телевидение к нам близко не подходит. В такие дома мы по телевизору видим, такие дома показывают, что там ничего нету. Говорят, Кязалыбе надо, дом аварийный. А мы в таком аварийном доме к нам близко не подходит. Muharibə veteranı yaşayır burada. Bu xalqımız baxsın. 92-ci ildə mən bura qaçqın gəlmişəm Füzuli rayonundan. Mənlə də bərabər Füzuli rayonundan, başqa rayondan qaçqınlar var. Burada yerləşibdi, amma heç bir şəraitimiz yoxdur. Hamımız xəstəyik, şəkər xəstəliyi olan var. Mənim özüm 2 dəfə ürək əməliyyatı olmuşam, orada da kağızlarım var. Torpağımızdan olmuşuq, elimizdən, obamızdan olmuşuq. Bizə bir gün ağlasınlar, belə olmaz. Tikinti gedir burada. Heç bir bizə nə müqavilə bağlayır, nə bir evlər sirkələnir. Gecə yata bilmirik, traktor işləyir, qaldırıcı kran hələ gəlməyib. O gələndə biz nə vəziyyətə qalacaq? Burada körpələr var, yaşlılar var, xəstələr var. Dözə bilmirik, hərəkət eləyə bilmirik. Qorxa-qorxa keçirik. Uşaqlarımız oradan məktəbə gedir. Oranı tikən adam bizə deyir ki, mənlik deyil, mən bilmərəm. Deyirlər, ölüm olacaq, uşaq olacaq, deyir, öləcək, pulum verəcəm. Və belə şəraitdə yaşamaq olar, bizə bir əncam çəksinlər, bizə bir yol göstərsinlər. O boyda ev tikir, yalandan alladır, gətir, müqavilə bağlayacaq, sizi yerləşdirəcəm, gətir, ev verəcəm. Amma heç nə yoxdur, bir dənə müqavilə haqqında, bir dənə qaşqını danışdırmır, maraqlanmır ki, nə cür şəraitdə yaşayır. Elə oğlan var ki, 32 yaşı var, valideyni onu evləndirə bilmir. Şəraitimiz yoxdur, 12 baş ailə, elə vallahi elə olub 12 baş ailə bir otaqda yaşayıb. Bəzisi dözə bilməyib, gedir, işləmir, maaş almır, ondan bir şey eləmir, yenə də kiriyə qalır, əlacı yoxdur. Balalarımız pis vəziyyətdədir, oxuyanlarımız dərs oxuya bilmir. Bu yaşayış deyil, belə yaşamaq olmaz. Öz də tərifləyirlər ki, belədir, belədir, ancaq heç bir qaşqına hörmət yoxdur. Yerdə qalan əhalidə bizlə bərabər. Bunu dözə bilmirik, xaric eləyirik, bizə bir əncam çəkin. 115 əhalidə hamısına əncam çəkmək lazımdır, amma bizi alladırlar. Bizə söz verirlər, heç bir işdə görən yoxdur. Gət deyirlər, sizə icra hakimiyyəti baxır. Gət deyirlər, mən baxıram, sizi rahat deyirəm, amma heç nə yoxdur. Xaric eləm, bu haqdan bir ölçü götürülsün. 1988-ci ildə bu binada, bir nömrəli yataqxanada, ailəli yataqxana kimi bizi köçürdülər müvəqqəti sığınacaq kimi. Tikinti idarəsinin tabiçiliyində, neft şirkətinin nəzdində, yanacaq durdurmanın nəzdində olan tikinti idarəsində fəhlələr işləyirdi, yoldaşım. Gəlib bu binada bizə sığınacaq kimi ev verdilər ki, müvəqqəti yaşayış kimi ev növbəsinə də götürdülər. 85-ci il, yanvar ayın 1-dən 31 ildə ev növbəsindəyik. Bu günlərin burada hələ neçənci il gəlir çatır, Tikinti idarəsi də dağıldı, hər bir şey də olundu. Bugün ev verilir, sabah ev verilir. İndi gəlib binanın yaxınlığında, boş torpaq sahəsində bir tikinti təşkilatı gəlib oranı götürübdür. Bugünlərin bu binaya 10 metrə yaxınlığı məsafəsində olan bir yerdə ev tikir. Kimin pulu var? Dövlətə gedib yuxarılara, yuxarı təbəqələrə gedib heç nə çatmır. İstədiyi şeyləri edirlər özəl təşkilatdan. Bugünlərin fəhlə ücə əyək altında sürünür, buna yaşamaq demirlər. Buna yaşamaq demirlər. Biz hansı havanı udaq, hansı yeri düşək gəzək, hamımız xəstə adamı. Mən özüm 5 ildən artıqdır şəkər xəstəsiyəm.
Mən hansı dövlətdən danışa bilərəm? Mən hardan kömək istəyim indi? Hansı təşkilata da gedirsən, heç kim yiyə durmur bilərə ki, şikayətlə getsin, deysin, torpaq sahəsində onun da deysin. Var dövlətimiz, dövlətimiz varsa biz dövlətdən xahiş edirik. Bütün yaşayış, burada yaşayan sakinlər adından. Hamı yaşdaşıbdır, hamı nəvə, nənə, baba yiyələr edilər. Mən ondan xahiş edirəm də ki, bizə yiyə dursunlar. Bir şirkətin, bir pulunun qurbanı olması bir belə cəmaat. Əgər varsa imkan bizə yiyə dursunlar, yox dövlətimiz bizə yiyə durmursa, biz başqa tikədə yerlərə xahiş edək ki, bizə sığınacaq versinlər, biz gedək yaşayaq. 31 ildə ev növbəsində olan bir insan, 2016-cı ildə mən büyündən sonra mənim qarantiyə var yaşamama, mənə ev olunsun. 27 ildə burada yaşayıram. Neçə illərdir mənim bir qoldaşım bu trestdə işləyib, özü müharibə veteranıdır, Əfqanistan müharibə veteranı, Qarabağ iştirakçısı, uşağım xəstə. Onunla belə bir otaqda beş baş küflət yaşayırıq. Yəni biz hökumətimizdən kömək istəyirik ki, bizim heç olmasa bu yaşadığımızı hökumətimiz görsün. Xəbər olsun ki, biz nə cür yerlərdə yaşayırıq, bizə bir kömək eləsinlər, bizə yer dursunlar, bizə sahib olsunlar. Əgər bizə sahib durmurlarsa, biz başqa yerlərə gedək, müraciət eləyək, başqa yerlərdən kömək istəyək. Mən Qurbanov Pərişan Adış qızı, Zəngilan rayonundan qaçqınam. Şahid anasıyam, qaçqınam. Özüm bu yataqxanadayım, beş baş ailə bir otaqda. İki nəvəm, gəlinim, oğlum, özüm. Bir otaqda da, yenə iki nəvəm, yoldaşı özü, dörd başda bir otaqda. Özü də düz Bəhədəb çıxacaq demokratiyandır. Biz heç dövlətimizdə narazı deyilik, çox sağ olsun. Yaxşıdır hökumətimiz. Ancaq yenə bizim bir şəraitimizə nəzarət etsin. Sizdən xahiş edirəm, bizə köməklik göstərəsiniz. Bu uçuşə bilər, elə bu birinə. Sürücün. Mən Qurbanova Gözəl Balaqızı Füzuli rayonunun Aybasanı kəndindən məcburi köçkünük. 47 yaşından mən bu yataqxanada yaşayıram. Bu yataqxanada ilk əvvəldən bura qədər heç bir şərait olmayıb. Heç elə bir şərait ki, məsələn, biz burada necə yaşayırıq? Bir qonaq dəvət eləməyə utanırıq, bir taytuş gələndə xəcalət çək. Bu nədir? Kaldorara baxırsan, piləkənə baxırsan. Biz harada yaşayırıq? Hansı ölkədə yaşayırıq? Bangladeşdə yaşamırıq. Deyir ki, ölkəmiz inkişaf eləyir. İstəyirik eləsin, lap yaxşı olsun, yaxşı günlərimiz olsun. Amma bizə də bir gün ağlasınlar. Qaşqınqoma deyirik, gəlib deyir ki, yaxşı olub deyir burada. Sual verdim Qaşqınqondan gələn nümayəndə ki, nətər yəni siz bizə yiyə durmursunuz? Bizi ermənilər 93-cü ildə topla, tüfənglə Xocalıdan betər günə qoydular. İndi də burada da bizi bu ölkədə qoyurlar. Biz hara gedək, ay bala? Kimin, hansı ölkəyə gedək ki, bizə kömək eləyin? Bəs bizim Qaşqınqom niyə fikirləşmir ki, mənim bu qədər hər yataqxanada qaşqınım yaşayır? Yandı, hansı bina idi, yandı, yadımdan da çıxıb. O binada nə edilər? Üzdüyü çəkdilər, pullarını aldılar, getdilər. Biraz getdilər, gül düzdülər, bir baş sağlığı verdilər, jurnalistlər oradan çəkdi, burada bu nə deməkdir? Sabah bu bina uçanda nə edəcəklər? Nə qayıracaqlar bu bina uçanda? Kimə deyəcək? Gəlib yenə bizə də şam yandıracaqlar. Burada xəstəyəm mən, bax, üç xəstəliyim var, üstünüzə sağlığa yoxum. Bax, şəkər xəstəsiyəm, ürək xəstəsiyəm, gözümü iki dəfə əməliyyat olub, bu gecə mən yatmamışam, hava yoxdur ki, havalam. Orada işlədi o günü, elə bil ki, zəlzələ baş verdi. Necə qorxdumsa, təzqim oldu 250. Yaxşı, biz öləyik deyir bu hökumət. Bu qaşqınqom deyir bu qaşqın, bu məcburi köçkünləri. Niyə bir yerdə aparıb yerləşdirmir? Niyə? Nəyə görə yerləşdirmir bizi? Niyə biz hər dəfə də gəlir bu fırıldaq, mənə bağışlayın, bu fırıldaq MMZ-dir, kimdir? Gəlirlər bu sahibkarlar, cəmaatı alladılar. Bir damcı uşağımızın havalan yeri 10 metr. Mən ona sual verdim ki, mən də mühəndisəm. 10 metrlik məsafədə bina deyməzlər, qardaş. Dedi ki, yox, mənim icazəm var. Bizə kömək eləyin. Ayrı bir şey demirəm oğul, sağ olun.